Bizim məktəbimiz bilirsiniz ki, Dilbazi Qasımov, şəhid Dilbazi Qasımovun adını daşıyır. Mən bu günləri çox sevinirəm. Ona görə ki, həmişə bizim başqa şəhidlərimizin adı işıqlandırılıbdır, onların adına küçələr verildi, sonra onlara bu adına bulaq açılıbdır. Amma Dilbazi Qasımovun hardasa adına heç bir işıqlandırılmamışdı. Çox sağ olun, sizin hamınıza təşəkkür edin, gəldiniz məktəbimizin adına təşkil elədiniz. Sizin hamınıza təşəkkür edirəm. Birər birər hamımızın qarşınızda baş əyirəm. Sağ olun. Hamdasa mənim yoldaşım da elədir. Allah can verənlərimizə rəhmət eləsin. Şəhidlərimizin də hamısına rəhmət eləsin. Sizlərin də hamınıza can sağlığı versin. Sağ olun. Təşəkkür edirəm. Sağ olun mən. Sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Demək olar ki, heç nədən olmamış. Bundan artıqlarına layiqlənmək, bundan gözəl, bundan insanlar da çatırlar, hatlar da eləyəm bilmişik. Yəni, biraz gözəkmişik. Allah'ın şahitlerini verir. Allah'ın şahitlerini sağ ol. Dünyanın şahitlerini verir. Çok sağ ol. Allah rahat olsun. Allah köməyiniz olsun. Allah bütün şahitlerimize rahmet eylesin. Allah sizin de rüzü bərəkətinizi versin. Sağ olun. Canınıza sağlık versin. Sağ olun. Əksik olmayın. Sağ olun. Sağ olun. Bu müharibədən sonra da dünyasını dəyişən ülkələrimiz Allah rəhmət eləsin. Qalanlar Allah can sağlar. Yox, özümüzün şəxsi buyuruyor. Yox, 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 y